Şəmkirdə göldə 4 nəfər boğulub. Ölənlər Göygöl və Daşkəsən rayon sakinləri Adil Tağıyev, onun həyat yoldaşı Məhəbbət Əhmədova, 31 yaşlı Asif Qayıbov və onun həyat yoldaşı 30 yaşlı Zeynəb Əliyevadır. Məlumata görə qadınlardan biri Şəmkirin Abbaslı kəndində yerləşən göldə paltar yumaq istəyərkən suya düşüb. Digərləri batan şəxsə kömək etmək istəyərkən onlar da batıb. Qeyd edək ki, göldə batan şəxslər həmin ərazidə çobanlıqla məşğul olduqları deyilir. Boğulanlardan Asif Qayıbov, Abil Tağıyev və Məhəbbət Məmmədovanın axtarışları başa çatıb. Onların cəsədləri Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmiləri nəzarət və sularda xilasetmə dövlət xidmətinin dalğıc axtarış qrubu tərəfindən tapılaraq sudan çıxarılıb və adət üzrə təhvil verilib. Zeynəb Əliyevanın cəsədi isə dalğıc axtarış qrupu hadisə yerində çatana kimi polis əməkdaşları tərəfindən sudan çıxarılıb. Faktla bağlı Şəmkir rayon prokurorluğunda araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmməzadə, Səs TV, Şəmkir.